Mən slaytlara baxdım, aprel şəhidləri ilə bağlı 93 nəfər, xüsusi təyinatlılar. Xüsusi təyinatlı nə deməkdir, mən onu bilirəm. Orada verirlərdi. Və 5 xüsusi təyinatlı ilə Yerevana qədər getmək olursa, xüsusi təyinatlılar mühasirədə öldülər. Qaçmadı erməni, qaçmadı. Ona görə ki, yüksəkliyi tutub. Biz yüksəklikdə idik, Şuşada idik. Amma necə verdik, necə verildi, orada nə qədər uşaqlar şəhid oldu. Amma o 93 uşaq mühasirədə öldü də. Deməli, erməni qaçmadı. Qaçmadı, mühasirəyə sala bildi onları. Yəni, etməyək. Erməni qorxurdu, 27 il qabaq qorxurdu. O bizim qorxmayan əli ilə bəxtiyarımız Ağdamdan ayağı yalın gedəndə məktəbli arxasınca getməliydi. Aprel şəhidlərində, mən onu demirəm, mən bir jurnalistəm. Vur demək vurmaqdan üstündür. Bir dənə xahiş edirəm sizdən, Burada aprel döyüşləri deyəm burada. Ermənilər qaçdı və sizə bir dənə söz deyirsin. Bacı, siz mənim bacımsınız. Mən sizin sözünüzü kəsmədim. Mən sizin bacınızam. Yox. Burada ermənilər qaçdı və Rusiyaya qədər qaçdı. Samolyotlarında da yer yox idi. Sadəcə Putin dedi ki, arxazdayım qayıtdılar. Xahiş edirəm, qaçdı. Qaçdı, qurban olum sizə, qaçdı. Mühasirədə ölmədi bizimkilər. Qurban, bir dəqiqə istədim. Sadəcə xahiş edirəm. Bağışlayın mənə, üzr istəyirəm sizdən. Qaçdı, bizimkilər mühasirədən ölməyiblər. İki dənə güllə yarasından ölüblər. Ravil və üzbəüz, səngərdə üzbəüz Ravillə və Elimdar. 1-2-3 nəfər. Baxın. Yox. Mən icazə vermərəm ki, Azərbaycan ordusunun qabağında erməni qaçdı. Qaçdı. Erməni qaçdı. Qaçdı erməni. Və aprel döyüşündə də qaçdı, bizdə də qaçdı, sizdə də qaçdı. Burada sadəcə Putin əmr eləyəndən sonra İlham Əliyev, cənab prezident, raketlər düşməsin deyə müharibə dayandırıldı. Onların samolyotlarında yer yox idi, Moskvadan, Qazaxıstandan samolyot istədilər. Samolyot istədilər ki, Ermənistan demək günahdır. İravandan, ermənilər... Generallar belə qaçdılar. Mən dediyim nədir? Mən bir jurnalistəm, mən bir təbliğat vasitəsinin yazarıyam. Mən maarifləndirməklə məşğul olan bir insanım. Mən bugünkü nəslin ictimai yönünü, ictimai rəyini yönləndirmək istəyirəm bir vətənpərvərlik rolundakı biz nəsillər, biz gördüyümüz uşaqlar, biz bildiklərimizi içərimizdə o dünyaya apararkən gələn nəsillər bundan xəbərsiz olacaq. Deyir ki, 1918-ci ili biz tarix kitablarından oxumuşuq. Yəni, erməni necə ki, türk sizin düşməninizdir, dedik ki, mənim deməyimin canı budur ki, yəni erməni bizim düşmənimizdir. Qəsimkarları. Erməni ilə sülh yoxdur, erməni ilə bir yerdə dostluq yoxdur. Yəni, erməni bugün belə desə də qaçırlar, qaçanda da var, amma erməni bugün Paşinyan cavab verir ki, sizin... müharibənizə biz sülhlə cavab verəcək. Yəni, biz aldığımızı almışıq. Yəni, mən nəyə deyirəm? Bizim içərimizdə ən çox Jalə xanım, mənə elə gəlir ki, yazarlar da başa düşər ki, jurnalist üçün eyni mövzudan yazmaq çox ağır bir şey. Amma bizim üçün eyni mövzudan Jalə xanım, mən, biz ki, hər bir jurnalistlər üçün yazdığımız bir mövzu var ki, o mövzunu yazmaq mənim üçün ölüm qədər ağırdır.